Və dəyərli tamaşaçılar, indi sizə kiçik bir nostalji yaşatmaq istəyirəm. Çünki söhbət bundan gedir. Saat 10, bura Təbrizli. Günaydın, vətənim səsi ucalır Təbrizdən. Olduğu kimi və materialı şərh etmədən sizə təqdim etmək istəyirəm. Birlikdə izləyək. Saat 10, burası Təbriz, Güney Azərbaycan Cumhuriyyəti. Günaydın vətənim. Dağlar dolaşdım, gecə qoymadılar. Sevgilim gəldim, sizə qoymadılar. Ay göz, ay göz, ay göz, gözümdə sənə aşiyyəm. Özüm də sənə qurban, gözüm də sənə qurban. İranda yaşayan bütün soydaşlarımız bugün Azərbaycan haqqında məhz bu fikirləri səsləndirirlər. Bəli, dəyərli tamaşaçılar, izlədiyiniz kimi musiqinin lap əvvəlində qeyd olundu ki, saat 10, bura Təbrizdir. Günaydın, vətənim səsi ucaldı Təbrizdən. Günaydın, vətənim isə Təbrizdən Azərbaycana ünvanlanan şuar idi. Bugün bütün İranda yaşayan soydaşlarımız, həmvətənlərimiz, bütün azərbaycanlılarımız bizə dəstəkdirlər və hər zaman yanımızda olduqlarını bir daha bəyan edirlər, bir daha göstərirlər. İstədim ki, bu gözəl fikirləri siz də eşidəsiniz. Məsələ, Media Türk'ün efirindən xəbəriniz var proqramından.